Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Rusiya ordusu Ukraynada Türk PUA-larının olduğu mərkəzi də hədəfə alıb. Bu barədə Türkiyənin terror və təhlükəsi üzrə ekspert Abdullah Ağar açıqlama verib, o bildirib ki, məlumatı yerli mənbələrindən əldə ediblər. Qeyd edək ki, Ukrayna Türkiyədən çox sayda Bayraktar TB2 puası almışdı. Bölgəsində yerləşən Strasti qəsəbəsini azad edib. Bu barədə Ukrayna ordusu məlumat yayıb. Açıqlamada bildirilir ki, toqquşmalar zamanı 50 rus əskəri həlak olub. Ukraynanın Türkiyədəki səfirliyinin açıqlamasında görə toqquşmalar zamanı Ukrayna ordusu da itkilər verib. Rusiyanın quru qüvvələrinin irimiqyaslı hücuma keçdiyi deyilir. Putin Bakıya gəlir. Azərbaycan Prezidenti İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putini qrafik və epidemioloji vəziyyət imkanı verən kimi Bakıya səfərə dəvət edib. Azərforum reporta istinadən xəbər verir ki, danışıqların rəsmi hissəsindən sonra ölkə liderləri söhbət ediblər. Bakıda tikilməkdə olan bina çöküb, xəsarət alanlar var. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib, bildirilib ki, paytaxtın Nərimanov rayonunun Keşlə qəsəbəsində City Garden şirkətinin tikilməkdə olan binalarının birinin çökməsi barədə məlumat daxil olub. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsinin əməkdaşları tərəfindən hazırda hadisə yerinin müayinəsi həyata keçirilir. İlki məlumata görə hadisə zamanı bir neçə şəxs xəsarət alıb. Yaxın zamanda ictimaiyyətə əlavə məlumat veriləcəkdir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiya Federasiyasına rəsmi səfəri çərçivəsində fevralın 23-də TASS agentliyində bu ölkənin aparıcı kütləvi informasiya vasitələrinin rəhbərləri ilə görüşüb. Görüşdə birinci xanım Mehriban Əliyeva da iştirak edib. İlham Əliyev Rusiya Televiziya Telekanalına və Rusiya Siqoniya Beynəlxalq İnformasiya Agentliyinin baş redaktoru erməni əsilli Margarita Simonyanın qərəzli suallarını da cavablandırıb. Yeni Sabah İlham Əliyev ilə Margarita Simonyan arasında diyaloqunu təqdim edir. Margarita Simonyan, RT telekanalının və Rusiya Siqoniya Beynəlxalq İnformasiya Agentliyinin baş redaktoru İlham Heydaroğlu. Biz yeni-yeni sanksiyaların, o cümlədən personal sanksiyaların müzakirə olunduğu prosesdəyik. Burada iştirak edənlərin bəzilərinin, məsələn Dimitrinin Avropaya girişi artıq qadağan edilib. Mənim kimi bəzilərin isə yəqin ki, bugün qadağan ediləcək. Biz insanların nə isə etdiklərinə və ya etmədiklərinə görə, yaxud Dimitri ilə mənim kimi nə isə dediyimizə və ya demədiyimizə görə harayasa getməyin qadağan edilməsinə dair çox nümunə gətirə bilərik. Biz həmçinin vətəndaşlıq əsasında ölkəyə girişə qadağa qoyulmasına dair çox nümunə göstərə bilərik. Çünki müxtəlif ölkələr arasında münasibətlər müxtəlif olur. Lakin dünyada etnik əhəmiyyətinə görə ölkəyə girişə qadağa qoyulmasına aid nümunələr demək olar ki, yoxdur. Biz hamımız bilirik ki, ermənilərin Azərbaycana girişinə qadağa qoyulub. Adətən bu, təhlükəsi mülahizələri ilə izah olunur. Beləliklə, Azərbaycan xalqı qəribə də olsa pis şəkildə təqdim olunur. Mənim üçün inanmaq çətindir və mən inanmıram ki, insanlar Azərbaycanda canlı etnik erməni görərsə, onu üstünə atılar və onu tikə-tik edərlər, hər halda orta əsrlərdə yaşamırıq. Siz bu məsələyə belə sivil, mədəni münasibətlər nümunəsi göstərmək və cəfəng status quo-nu sadəcə ləğv etmək istəməzdinizmi? Prezident İlham Əliyev, birincisi deməliyəm ki, bizimlə bölüşdüyünüz informasiya yumşaq desək həqiqətə uyğun deyil. Bizdə etnik prinsipə görə ölkəyə giriş qadağası yoxdur və erməni xalqının nümayəndələrinin Azərbaycana çoxsaylı səfərləri buna sübutdur. Onlar Avropa oyunları kimi idman tədbirlərində iştirak edirlər. Ermənistandan olan komanda iştirak edib, mən hətta xatırlayıram ki, Ukraynanın milliyyətçi erməni olan bir nümayəndəsinə gümüş medalı şəxsən özüm təqdim etmişəm. O qızıl medal qazanan azərbaycanlı boksçu isə fəxrli kürsüdə yanaşı dayanmışdılar. Mən onun da əlini sıxıb təbrik etdim. Və bu, zaldakı adamların ürəyincə olmasa da, onlar məni uzun müddət alqışladılar.
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiya Federasiyasına rəsmi səfəri çərçivəsində. Fevralın 23-də TASS agentliyində bu ölkənin aparıcı kütləvi informasiya vasitələrinin rəhbərləri ilə görüşüb. Görüşdə birinci xanım Mehriban Əliyeva da iştirak edib. İlham Əliyev Rusiya Televiziya Telekanalına və Rusiya Sigonya Beynəlxalq İnformasiya Agentliyinin baş redaktoru erməni əsilli Margarita Simonyanın qərəzli suallarını da cavablandırıb. Yeni Sabah İlham Əliyev ilə Margarita Simonyan arasındakı dialoqunu təqdim edir. Margarita Simonyan RT telekanalının və Rusiya Sigonya Beynəlxalq İnformasiya Agentliyinin baş redaktoru İlham Heydaroğlu. Biz yeni sanksiyaların, o cümlədən personal sanksiyaların müzakirə olunduğu prosesdəyik. Burada iştirak edənlərin bəzilərinin, məsələn Dimitrinin Avropaya girişi artıq qadağan edilib. Mənim kimi bəzilərin isə yəqin ki, bugün qadağan ediləcək. Biz insanların nə isə etdiklərinə və ya etmədiklərinə görə, yaxud Dimitri ilə mənim kimi nə isə dediyimizə və ya demədiyimizə görə harayasa getməyin qadağan edilməsinə dair çox nümunə gətirə bilərik. Biz həmçinin vətəndaşlıq əsasında ölkəyə girişə qadağa qoyulmasına dair çox nümunə göstərə bilərik. Çünki müxtəlif ölkələr arasında münasibətlər müxtəlif olur. Lakin dünyada etnik əhəmiyyətinə görə ölkəyə girişə qadağa qoyulmasına aid nümunələr demək olar ki, yoxdur. Biz hamımız bilirik ki, ermənilərin Azərbaycana girişinə qadağa qoyulub. Adətən bu, təhlükəsiz mülahizələrlə izah olunur. Beləliklə, Azərbaycan xalqı qəribə də olsa pis şəkildə təqdim olunur. Mənim üçün inanmaq çətindir və mən inanmıram ki, insanlar Azərbaycanda canlı etnik erməni görərsə, onu üstünə atırlar və onu tikə-tikə edərlər, hər halda orta əsrlərdə yaşamırıq. Siz bu məsələyə belə sivil, mədəni münasibətlər nümunəsi göstərmək və cəfəng status quo-nu sadəcə ləğv etmək istəməzdinizmi? Prezident İlham Əliyev, birincisi deməliyəm ki, bizimlə bölüşdüyünüz informasiya yumşaq desək həqiqət uyğun deyil. Bizdə etnik prinsipə görə ölkəyə giriş qadağası yoxdur və erməni xalqının nümayəndələrinin Azərbaycana çox sayılı səfərləri buna sübutdur. Onlar Avropa oyunları kimi idman tədbirlərində iştirak edirlər. Ermənistandan olan komanda iştirak edib, mən hətta xatırlayıram ki, Ukraynanın milliyyətçi erməni olan bir nümayəndəsinə gümüş medalı şəxsən özüm təqdim etmişəm. O qızıl medal qazanan azərbaycanlı boksçu isə fəxrli kürsüdə yanaşı dayanmışdılar. Mən onun da əlini sıxıb təbrik etdim. Və bu, zaldakı adamların ürəyincə olmasa da, onlar məni uzun müddət alqışladılar. Ukraynanın yüzlərlə etkisi var. Türkiyənin Sabah qəzetinə istinadən xəbər verir ki, bu barədə Ukrayna Daxili İşlər Nazirliyindəki mənbə açıqlama verib, o bildirib ki, Rusiya ordusu Belarus və Qrımdan intensiv hücum var edir. Ukraynalı nümayəndə ağır fəsadların olduğunu ifadə edib. Qeyd edək ki, Ukraynanın rəsmi mənbələrə 40-dan çox itki verdiklərini yazır. Rusiya Ukraynanı işğal etmək üçün hücumlarına davam edir. Alpas xəbər verir ki, bugün günorta saatlarında Rusiya ordusunun diversant qrupu Kiyev şəhəri yaxınlığında yerləşən Qostomilova limanına hücum edib. Ukraynanın daxili işlər naziri Anton Gerashenko bildirib ki, hücum zamanı Ruslar 3 helikopterdən istifadə edib. Onun sözlərinə görə həmin vertolyotların hamısı vurulub. Vurulmuş vertolyotdan sağ çıxan diversantlar isə Ukraynalı hərbiçilər tərəfindən saxlanılıb. Hazırda hava limanı yaxınlığında döyüşlərin getdiyi deyilir. O, bizim dövlətimizi qurduğumuz və uğrunda yaşadığımız hər şeyi məhv etmək istəyir. Rusiya Prezidenti Vladimir Putin Ukraynanı məhv etmək istəyir. Ukrayna Prezidenti Vladimir Zelenski sosial şəbəkə vasitəsilə xalqa müraciətində deyib. Zelenski bildirib ki, Ukrayna hərbiçilərə layiqli cavab verirlər. Ukrayna təkcə bombalar deyil, fiiklər də hücum edir. Rəsmi mənbələrdən həqiqi məlumatlar əldə etmək vacibdir. Bugün Rusiya Ukraynaya hücuma başlayıb. Putin Ukrayna ilə bütün demokratik dünya ilə müharibə başlayıb. Putin mənim dövlətimi məhv etmək istəyir. O bizim dövlətimizi qurduğumuz və uğrunda yaşadığımız hər şeyi məhv etmək istəyir deyə Zelenski bildirib. Ermənistan panikadadır. Qəribə hal odur ki, bu panikaya səbəb heç də Rusiyanın Ukraynanı işğal etmək üçün müharibəyə başlaması deyil. Səbəb hazır ki, vəziyyətdə Azərbaycanın Ermənistana qoşun yerdə biləcəyi göstərilir. Erməni siyasətçilər, deputatları artıq bugün səhərdən Azərbaycan Zəngəzuru zəbt edəcək kimi sərsən fikirlər səsləndirməyə başlayıblar. Məsələn, Tigran Abramyan adlı deputat iddia edir ki, regionda vəziyyət dəyişib və Türkiyə Qafqazda yeni imkanlar əldə etmək üçün Ermənistan və Qarabağa hücum edə bilər. Onun sayıqlamalarına görə son günlər
Ermənistanla sərhəddə və Qarabağda baş verən bəzi hadisələr həmin prosesin təzahürüdür. Erməni siyasətçi Daniel Ionisyan isə tam əminliklə deyir ki, Azərbaycan Sünik vilayətini götürmək üçün hazırlığa başlayıb. Hər şey çox pisdir. Süniki müdafiə etməyə hazır olmalıyıq. Dünya dünənki deyil. Problemin güc yolu ilə həlli bugündən daha normal hal alır. Eyni zamanda aydındır ki, Moskva 2-ci Sovet İttifaqının yenidən qurulması üçün heç bir vasitədən çəkinməyəcək. O iddia edir ki, çox yaxın günlərdə Azərbaycan Ermənistana qarşı addım atacaq. Nəticədə Kremlin ayağına yıxılaraq ittifaq dövlətinə qəbul olmağımızı xahiş edəcəyik. Üstəlik bütün dünyanın diqqət mərkəzi başqa yerdə olduğu halda Azərbaycanın hücuma bir saat əvvəl başlayacağı anı qaçırmayacağı böyük ehtimaldır. Bizim edə biləcəyimiz yalnız bir şey var. Sünikin müdafiəsinə hazırlaşmalıyıq. Nə qədər hazır və güc olsaq, bu ssenarinin baş vermə ehtimalı bir o qədər də tez olacaq.